Əziz izləyicilərim, xoş gördük. Kanalıma xoş gəldiniz. Bugün sizə ruletin hazırlanması qaydasını çəkib göstərəcəyəm. Bunun üçün bizə lazımdır 5 yumurta. Mən yumurtanın ağını sarısından ayırmışam. Əvvəlcə yumurtanın ağını mikserin qabına yerləşdiririk və üzərinə 1 stəkan şəkər tozu əlavə edirik. Və mikseri işə salırıq. Ağarana kimi çalırıq. İndi isə yumurta sarılarını yavaş-yavaş əlavə eləməyə başlayırıq. Qarşılığımız hazırdır. İzləyicilərimiz bir portağal götürüb sürtkəcin xırda gözündən keçiririk. Dad verir ona. İndi isə qarışığımıza unu əlavə edəcək. 1 stəkan unu əvvəlcədən qaba əlavə edirəm. Üzərinə 1 vanil və 1 qabartma tozu əlavə edib yaxşı-yaxşı qarışdırıram. Və sürtkəcdən keçirdiyim portağalın qabuqlarını da əlavə edirəm. Yenidən qarışdırıram. Həmin bu qarışığı xəmirimizə əlavə edirəm. Yavaş-yavaş qarışdırırıq ki, un topaları yaxşıca həll olunsun. Qarışığı sobanın tavasına əlavə edirik və əvvəlcədən isidilmiş 190 dərəcəli sobada yarım saat ərzində pişməyə qoyuruq. Tavamızı bir qədər yerlədirik ki, yerdə tutsun və sobamıza pişməyə qoyuruq. Əziz izləyicilərimiz, ruletimizin içinə biz plitka şokoladla yağı su hamamında qoyub əridəcəyik və onu mən pişəndən sonra sizə göstərəcəm. Gördüyünüz kimi su hamamında artıq şokoladımız hazırlanıb. Biz indi onu biraz soyumağa qoyuruq ki, xəmirimiz, yəni testamız hazır olana kimi biraz bərk olmalıdır ki, duru axmasın da, yəni duru şəkildə olanda axır. Ruletimizin xəmiri hazırdır. İndi isə şokoladımızı əlavə edirik üzərinə və bükmə prosesini mən sizə göstərəcəm. Portağalın ətri xüsusilə yerləmək istəyirəm. Şokoladdan bir qədər saxlayacağım üzərinə bəzək üçün. İndi isə ruletimizi bükməyə başlayırıq. Ehtiyatla bükürük ki, ruletimizi bir qədər soyumağa qoyuruq. Haradasa bir 10-15 dəqiqədən sonra yenə mən sizə göstərəcəm servis edəndə. Əziz izləyicilərimiz, ruletimiz hazırdır. Nuş olsun, kanalıma abunə olmağı unutmayın.